O istəyirsiniz tam sançarı, mən belə yerdə oturam, özü gedər deyə yəqin. Hə, yox, hə, yəni şey olar, buraya qal. Mənə xiləm zavod tərəfə apara bilərsiniz. Bu prosta bunu da yerləşmək lazımdır. O dağla qoyun, burda. Yüngül şeydir. Pəncərəni açsam, əlində tutam. Ya da istəyirsiniz bunu qoyaq içəri, nə mən özüm yerdə oturum. Yerdə oturum, bu içəridə gedər. Qurban olum. Mən bir tər pəncərədən, bir tər... Bunu istəyirsiniz, siz özünü salın. Nə bilim, başını çıxardın pəncərədən, bir tər də. Alınmır, heç bir də. Alınacaq, siz nə istəsəsə alınacaq da. Nasıl açıq gedə bilməliyim, mən oturum? Heç açıq qola bilməz. Bir dəqiqə dayan burada. Duydu? Hə? Hə, budur. Mən kim götürdüm? Kim oğuraydı? Əlbə tu. Neyse. Hə, mən tanıyıram da. Əlbə belə tu. Əlbə tu belə. Orada danışarız. Yox, bununla niyə bağlıyıbsın? Hə? Gələrəm, yox, bununla niyə bağlıyıbsın? Gözlə, bir nəzən geliyim, gəlsinlər. Durun, getdik. Durun. Nə at? Yo, atmayacağım, burada durun. Durun, getdik. O, at durun. Sonra. Yox, durun, gedək. Yox, nə oyun? Orada kamera zat var. Nə oyun? At, yox, aç qoyarım, açılsın, aç. Yox, durun, gedək, dur, bax. Açın. Xanım, durun ayağa bir deyək. Aç buna. Durun ayağa. O, açılmayacaq, o ancaq orada açılacaq. Durun ayağa. Nə bilim, harada bağlamsan oradan da. O, keçin. Nə pürüb o? O çəkir. Hə, yox, yox, bağlayıram. Hə, otur da, hə, da, hə, da, hə, bağlayırıq, da bağlayırıq. Hə, niyə bağlayırsın? Hə, qulaq. Əlbi elə. Yolar. Yox, bir dənə, çəkir bir tərəf. Hə? Əlbi çoxdur. Əlbi bağlayıq. Hə, bağlayırsın, hə, çoxdur. Əlbi bağlayıq. Hə, bu. Durun, durun gedək maşına. Şax, şax, danışma. Ha, durun, şax, şax, durun gedək. Durun ayağına, durun ayağına gedək. Dayını oğurayıbsınız. Dayını oğurayıbsınız. Ha.
Məni tanıyırsan, hə? Yox. Mən də səni tanımıram. Şikayət gəlib, gəlmiş, şəhərə aparmağa da. Şəhərə. Onu durdurdunuz, hə? Göt çay burdadır. Söhbət oğram, o daha yeriyə bilir. Əlbi çəkək, o nədir, onunla nədir? O sənə gülmək yaraşmır. Ha, bu, də bağlayayım bunu, aç. Sən də bunlarlasın, hə? Hə? Gəl bura. Ha, bir baş, neymişsən? Ha? Neymişsən? Bir baş, neymişsən? Sən qoxan qocudur, öcə. Ha, neymişsən? Ha, bir bağlayaq da, ne olur? Bir baş olmasa bilərsən sən bunu? Gələ bağlayım, Əlbə belə elə elə. Ha, elədir. Belə düz bax. İndi ora elə.